Xanımlar və bəylər, Abşeron City yaşayış kompleksində Heydər Əliyev prospekti tam mərkəzdə. Parkın qarşısında gözəl bir dənə mənzil tapmışam sizlər üçün. Bir otaq, iki otağa cömə əşyalı. Xanımlar və bəylər, qiymət bilirsiniz neçə? 90 min manata. Evin əsas giriş hissəsi buradır. Yerlər su döşəmədir. Sağda yerləşir hamam, sanuzel, bütün aksesuarlar quraşdırılıb tam qaydasındadır. Burada yerləşir mətbəx, studiya mətbəxdir. Burada oturdun, yedin, içdin. Bax, baş tərəfdə mətbəx. Kondisioneri, paltaryan maşını, soyuducusuna kimi, divan, stol üstünə kimi hamısı var. Sistemi kombidir. 16 mərtəbəli binanın yerləşir 6-cı mərtəbəsində. Keçə bilən yataq otağına tanış olaq inşallah. Real alıcı olsa təbii ki, endirim olunacaqdır. Burada yerləşir əsas yataq otağı, xanımlar belə bir ətraflı göstər. Evdə görülən hər bir şey qalır. Kondisionerinə kimi var. Abşeron City yaşayış kompleksi Heydər Parkının qarşısında yerləşir bu gözəl mənzilimiz. Start qiymət 90 min manat dəyərli izləyicimiz. 16 mərtəbəli binanın 6-cı mərtəbəsi yerləşir. Əşyalı al-ver kirayə cavan ailə üçün ideal təklifdir. Səhifəni takip eləyin. Unutmayın. Sağ olun, var olun.